Oyunun qəhrəmanlarından biri Rauf Əliyev mənim yanımdadır. Rauf, qələbə münasibətilə təbrik edirik. Qısaca fikirlərini alardım. Neftçiyə qarşı oynayırdın. Prinsipial maç idi sənin üçün, çünki yayda komandanı tərk edib Interə keçmişsən. Nə deyə bilərsən bari? Gərgin oyun oldu. Yəni ilk dəqiqələrdən üstünlüyü ələ aldıq. 10 nəfərlə qalmağa rəqibimizin xeyrimiz oldu. Oyunumuzu oynadıq. Qol da vurduq, amma sonda yəni gözləmədiyimiz qırmızını biz aldıq. Demək olar ki, oyun əldən də gedə bilərdi. Son 10 dəqiqədə həqiqətən çox çətinlik çəkdik. Rəqib də bilirdi ki, məlum məsələdə üstümüzə gələcək. Ona görə çətinliyimiz oldu. Amma əsas üst xaldır. Keçən oyun xal edilmişdi. Bu oyuna 100% hazırlaşmışdıq və bunun ötəsindən gəldiyimiz üçün çox şadıq. Prinsipiallıq barədə bir şey demədin. Xüsusi oyun idi mi sənin üçün? Yox, necə ki, adi obri komandalara qarşı necə qarşı oynamışdım, bu oyunda da elə hazırlaşmışdım. Artıq hər şey keçmişdə qalıb, nə olubsa. Yəni, bir-iki nəfərə görə mən bu oyun üçün prinsipiallıq daşımırdım. Qırmızı vərəqə aldı komandan rəqibin oyuncusu və sənin yıxdığına görə. Həmin episodu necə xatırlayırsan və bir neçədə özünün qol imkanı oldu, yaralana bilmədi. Xüsusilə birinci sənin sonunda. Birincisən sonunda bir imkanın oldu qol vurmaq, onu necə xatırlayırsan və qırmızı vərəq episodun? Onun kimi qafçı ilə bir-bir qalmışdım. Həmin epizodda yan hakimin ən dəqiq olan qərarı qırmızı idi və bunu da verdi. Yəni, qırmızı olmasaydı artıq, yəni, deyim ki, mən bir-bir idim, yəni, bu qol vurmağa gedirdim.